Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Region Line efirdədir. Hər birinizi xoş gördük. Bəli, bu gün də hər həftə verilişimizdə olduğu kimi çox aktual bir mövzuya müraciət eləmişik. Bizə ayırdığınız vaxt ərzində peşman olmayacaqsınız. Çünki çox maraqlı bir müzakirə gedəcək burada. Mövzumuz nədir? Biz bu gün Azərbaycan diasporlarının fəaliyyətindən danışacağıq. Hansı işlər görülür? Hansı işlər görüləcək? Hansı işlər görülməlidir? Bax, bu haqda söhbət eləyəcəyik. Ekspertlərimizlə sizi tanış eləyəcəm, amma əvvəlcə ilə mövzumuzla bağlı bir sujeti izləyə davam eləyəcəyik. Azərbaycan müstəqillik əldə etdikdən sonra dövlətin qarşısında duran əsas vəzifələrdən biri də xarici ölkələrdə yaşayan azərbaycanlıların təşkilatlanması, onların ölkəmizin ümumi maraqlarını müdafiəsi işinə cəlb edilməsi olub. Ümummilli lider Heydər Əliyevin hakimiyyətə gəlişi digər sahələrdə olduğu kimi diaspor quruculuğu işində də əsaslı dönüş yaratdı. Xüsusən də 2001-ci ildə Bakıda keçirilən Dünya Azərbaycanlılarının birinci qurultayı Azərbaycan tarixinə böyük bir prosesin başlanğıcı kimi daxil oldu. Dünyanın 36 ölkəsindən 200-dən çox müxtəlif təşkilatı təmsil edən 406 nümayəndənin iştirak etdiyi tədbir Azərbaycan diaspor quruculuğu tarixində yeni bir mərhələnin əsasını qoydu. Qeyd edək ki, 2006 və 2011-ci illərdə Bakıda keçirilən Dünya Azərbaycanlılarının ikinci və üçüncü qurultayı diaspor quruculuğu prosesində irəliyə doğru atılan növbəti addım oldu. Ötən dövrün ən mühüm hadisələrindən biri də 2008-ci ildə diasporla iş üzrə dövlət komitəsinin yaradılmasıdır. Ümumiyyətlə, müasir dövrümüzdə diaspor anlayışı beynəlxalq münasibətlərin vacib elementinə çevrilib. Xalqlar arasında gedən sürətli inteqrasiya prosesləri, diaspor və lobi təşkilatlarının beynəlxalq siyasətdə artan rolu bu sahədə daha geniş miqyaslı fəaliyyət göstərməsini tarixi zərurətə çevirib. Hazırda Azərbaycandan kənarda məskunlaşaraq diaspor fəaliyyəti ilə məşğul olan xeyli ictimai təşkilat var. Onlar dünyanın müxtəlif ölkələrində yaşayan 50 milyondan çox azərbaycanlını təmsil edir. Bu təşkilatlar ölkəmizlə bağlı həqiqətləri beynəlxalq aləmdə yayır. Xaricdə Azərbaycanı dəstəkləyən lobbi formalaşdıran diaspor təşkilatları ilə sıx əlaqə saxlayır. Dünyanın qabaqcıl ölkələrinin diaspor təcrübələrini öyrənirlər. Nəzərinizə çatdıraq ki, xaricdəki həmvətənlərimiz arasında azərbaycançılıq ideyaları, milli mənəvi dəyərlərimiz getdikcə daha dərindən kök salmaqdadır. Onlar məskunlaşdıqları ölkələrin ictimai-siyasi, mədəni və işgüzar həyatında mühüm mövqelərə sahib olmaqla yanaşı, həm də Azərbaycanın dünyaya təqdim olunmasına, maddi və mənəvi irsimizin təbliğinə, ölkəmizin əleyhinə yönədilmiş ideoloji təxribatların qarşısının alınmasına öz töhfələrini verirlər. Bu məqsədlə müxtəlif tədbirlər təşkil olunur. Görülən işlər kütləvi informasiya vasitələrində işıqlandırılır. Bütün bunlara baxmayaraq, diaspor təşkilatlarımız öz fəaliyyətlərini daha da gücləndirməli, yaşadıkları ölkələrdə ölkəmizi layiqincə təmsil etmək üçün öz fəaliyyət dairələrini daha da genişləndirməlidir. Mövzumuzla bağlı sujeti izlədik. Bugünkü qonaqlarımız kimlərdir? Onlarla sizi tanış eləyəcəm. Hətəmov Nazir, Ümumrusiya Azərbaycanlılar Konqresi, Saxalin vilayəti regional bölməsinin sədri, qubernatorun millətlərarası məsələlər üzrə məsləhətçisi, Ümumrusiya Xalqlar Assambleyasının və Veteranlar Şurasının üzvü. Xalidə Xalid, İnform Az saytının baş redaktoru, Qəriblikdə Kimimiz Var layihəsinin ideya müəllifi və rəhbəri. Xoş gördük sizi. Nərgiz Xələf, Azərbaycan Gənclərinin Avropaya İnteqrasiya Təşkilatının sədri. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Və Səbinə Əsəd, Azərbaycan Gənclərinin Avropaya İnteqrasiya Təşkilatının sədr müavini. Sizi də xoş gördük. Auditoriyamızda da kifayət qədər gənclər iştirak edirlər. Mingəçevir Regional Debat Mərkəzinin nümayəndələri burada iştirak edirlər. Xoş gördük. Gəncə Dövlət Universitetinin bir qrup tələbə heyəti bugün Region Line verilişindədir. Həmçinin Mingəçevir Gənclər Evində fəaliyyət göstərən gənclər üçün təhsil mərkəzindən gələn qonaqlarımız var. Hər biriniz xoş gəlmişsiniz. Nazim müəllim, istəyirəm sizinlə başlayaq söhbətimizə. Ümumiyyətlə, gəlin diaspor fəaliyyəti nədir və öz fəaliyyətini necə qurur və necə qurmalıdır? Bax, bu haqda danışaq. Bilirsiniz, hər bir diaspor fəaliyyətinin insanın özündə olmalıdır. Hər bir şəxsdə vətən sevgisi olmalıdır. Və hər bir şəxsin özünün içindən gələn bir səsdir diaspora. Diaspora, yəni ki, öz vətənindən uzaqda, qərib bir ölkədə, xarici bir dövlətlərdə yaşayan şəxslərin, yəni biz Azərbaycanlı olaraq, əgər biz yaşayırıqsa Saxalin vilayətində, Rusiya dövlətinin Saxalin vilayətində
ve orada birleşiriksə bu Azərbaycanlılar, bu diasporadır. Aydındır. Fəaliyyət necə qurulmalı, ümumiyyətcə, nələr eləməlidir? Buna da qısa cavab alaq və davam eləyək növbəti qonaqlarımızla. Diasporanın qurulmağı əsas onun ölkəsindən başlayır. Onun ölkəsində olan tərbiyədən başlayır. Və ölkəmizdə əgər biz gözəl vətəni seviriksə və başqa hansı ölkədə yaşasaq, hansı dövlətlərdə yaşasaq da o fəaliyyəti, o sevgini biz başqa dövlətlərdə də göstərə bilirik. Aydındır. Nərgiz xanım, sizlə davam edək. Fikirləriniz varsa, buyurun. Nazir mənimin sözünə qüvvət olaraq mı deyim, əlavə olaraq mı deyim və yaxud da ki, özünüzün fikirləriniz varsa, buyurun, bununla bağlı və keçək növbət suallarımıza. Təşəkkür edirəm, amma mütləq şəkildə ilk öncə gənclərimizi salamlamalıyam və bizim regionda təhsil alan, yaşayan gənclərimizi salamlayıram təşkilatımızın adından və təşəkkür edirəm dəvətə görə. Mövzu çox vacib və aktual bir mövzudur. Lazımlı bir mövzudur. Diaspora, indi elə mən özüm də deyilənlərə qüvvət olaraq söyləyim ki, əslində xaricdə yaşayan hər bir millətin, işləyən, fəaliyyət göstərən, ümumiyyətlə mövcud olan hər bir insanın özünün individual olaraq mövcudluğu, belə deyək, individual olaraq necədirsə, bunun müsbət tərəfi artıq onun ölkəsinə, millətinə müsbət təsir göstərəcək. Çünki onsuz da hər hansısa bir ölkədə, lap elə bugün Azərbaycandan danışırıqsa, Azərbaycanı götürək, Azərbaycanlılar yaşayırlarsa, onlar bir araya toplaşaraq, bəli, bu diaspora fəaliyyətini artıq özündə göstərir, təşkilatlanmanı özündə əks etdirir. Amma biz götürək, məsəl üçün, heç olar çox tez-tez görüşməsələr də belə, amma hərəsi öz fəaliyyətində, müəyyən qurumlarda fəaliyyət göstərə bilərlər, oxuya bilərlər, işləyə bilərlər və s. Və orada həqiqətən də yüksək keyfiyyətli, elə sözün əsməsində keyfiyyətli insan olsalar, bu artıq birbaşa həmin ölkə haqqında müsbət bir imici yaradır. Bu isə heç çox tez-tez görüşməsələrdə belə Azərbaycanın diaspor fəaliyyətinə inanılmaz bir müsbət təsir göstərir. Sizinlə davam edək. Ümumiyyətcə, bir jurnalist kimi necə fikirləşirsiniz? Azərbaycan diaspor təşkilatının fəaliyyətindən cəmiyyətimiz yetəri qədər məlumatlıdırmı? Deməzdim. Niyə? Səbəblər nədir? Buyurun. Səbəblər, mən hər dəfəsində diaspora ilə bağlı söhbət düşəndə mən bu fikrimi vurğuluyuram və fikrimin üstündə dururam. Bizim digər qurumlarla bərabər, dövlət qurumları ilə bərabər ən böyük məsuliyyət, ən böyük yük diasporanın tanınması sahəsində kütləvi informasiya vasitələrinin üzərinə düşür. Çünki bizim borcumuzdur. Biz tanıtmalıyıq gənclərə, soydaşlarımıza ki, dünya miqyasında bizim azərbaycanlı soydaşlarımız, bizim vətəndaşlarımız Azərbaycanı necə təbliğ edirlər? Müxtəlif layihələr ortaya çıxarılır, müxtəlif layihələr. Qərib ölkələrdə yaşayan bizim soydaşlarımızla bağlı. Amma onları ümumi təhlil eləyəndə görürük ki, hər birinin ayrı-ayrı müəllif fikri, ayrı-ayrı müəllif düşüncəsi və təqdim etmə yozumu var. Bizim amma məqsədimiz nə olmalıdır? Biz dünya arenasında yaşayan Azərbaycanı Azərbaycan olaraq, qüdrətli bir dövlət olaraq tanıdan simalarımızı bu gənclərimizə, Azərbaycanda yaşayan, eləcə də dünyada yaşayan digər millətlərə tanıtmalıyıq. Bu bizim ümumdə vəzifəmiz olmalıdır. Aydındır, tanıtmalıyıq. Bəli, tanıtmalıyıq. Amma yetərincə tanıtmırıq. Nədən irəli gəlir bu? Bilirsiniz, biganəlikdən. Biganəyik. Özümüz özümüzə biganəyik. Aydındır. Mən istəyirəm, Səbəx hamısına davam edəyəm. Ümumi fikirləriniz varsa bildirə bilərsiniz. Sonra mən sualımı ünvanını yazacağım. Bəli, əvvəlcə qeyd edim ki, mənim bu yaxınlarda İtaliyadan qayıtmışam. İtaliyada 2 illik magistr təhsilini başa vurdum və Amerikada qısa müddətli proqramla təhsil aldığımdan təmsilçilik sahəsində yaxından iştirak eləmişəm Azərbaycanın tanıdılmasında xüsusən də. Əlbəttə ki, o çox vacibdir. Harada olmasın asılı olmayaraq, Azərbaycanlılar hər zaman bir yerdə olmalıdırlar və olduqları ölkədə daima bir-birlərlə sırx şəbəkə halında fəaliyyət göstərməlidirlər. Amma onu da qeyd edim ki, bu heç də kifayət deyil və indiki müddətdə bəli, çox gözəldir. Bir neçə Azərbaycanlı yığışırıq, ayda bir dəfə, həftə bir dəfə görüşlər edirik. Lakin bu kifayət qədər deyil ki, Azərbaycan haqqında məlumatlar ətrafa yayılsın, xüsusiyyətlə xarici vətəndaşlara. Aydın, deməli, diaspor kifayət qədər, belə deyək,
bu işləri mən onu xüsusən edə bilmir mi demək istəyirsiniz, yoxsa edə bilmir deyəndə bizdə mən belə bəlkə mən sapaşmışam, buyurun. Qeyd edeyim onu. Bizdə belə bir xüsusiyyət var və bu çox da yaxşı bir tərəfdən, yaxşı bir halda. Biz hər getdik, yığışırıq bir-birimizlə, ancaq Azərbaycanlı Azərbaycanı gördü ki, Azərbaycanlı bir yerdə qalırlar, yaşayırlar, gəzirlər və üçüncü bir millətin artıq onların yanına, onların dairəsinə daxil olmaq imkanı olmur. Beləliklə bizim yayılma imkanımız azalır. Biz gedən kimi ən birinci məqsəd olmaq Xarici heç dostluq etmək istəmirsən, aydındır. Sən heç olmasa xarici təşkilatın üzvü ol. Nəsə bu sahədə, xarici cəmiyyətə inteqrasiya etmək ən birinci məsələdir. Ki, bu bizim Azərbaycanlılarda əfsuslar olsun, bu dəqiqə çox zəifdir. Yəni, Azərbaycanımızı kifayət qədər təbliğ eləməkdən söhbət gedirsə, burada artıq biz Azərbaycanın yanımıza gəlmə söhbət olmamalıdır. Eynilə. Biz özümüz həmin cəmiyyəti inteqrasiya etməliyik və Azərbaycanı biz özümüz ora aparmalıyıq. Gözləməli deyilik ki, kimsə gəlsin Azərbaycanı tanısın, kimsə gəlsin bizi öyrənsin. Biz birinci yaşadığımız cəmiyyəti insanları öyrənməyə meyilli olmalıyıq, insanlara açıq olmalıyıq, ünsiyyətə açıq olmalıyıq. Ki insanların da bizə marağı olsun. Aydındır. Nazim Əmilə, buradan bir sual yarandı ki, sizin fəaliyyət göstərdiyiniz yerdə həmvətənlərimizin diaspor işinə tədbirlərində iştirakı, fəallığı necədir? Mən belədir mi, yoxsa fərqli bir fikir söyləyəcəksiniz? Fərqli də bizdə. Saxalin vilayətində həqiqətən də Azərbaycanlılar 3250 nəfər yaşayır, Azərbaycanlı. Və onların da Yəni ki, orada 8 şəhər olaraq və onların da hamısının bir yerdə toplaşması və müxtəlif bir şəhərlərdə bizim bayram keçirmələrimiz və tədbirlərimizi keçirməyimiz. Yəni ki, bundan irəli gəlir ki, bizdə ayrı seçkilik yoxdur. Hamı Azərbaycanlıdır. Saxalin vilayətində yaşayan Azərbaycanlılar müxtəlif üzvdürlər, hansısa bir təşkilatların. Biz hər bir təşkilatda üzv seçildirik. Ümumrusiya Azərbaycan Konqresi 2001-ci ildə yaranıb. Və ondan Ulu Öndər Heydər Əliyev tərəfindən. Yəni ki, bunların yaranması 2001-ci ildən bizim diasporanın inkişafı daha da artıb Rusiya dövlətində. Yəni ki, mən xarici dövlətləri, başqa dövlətləri deyə bilmərəm. Ancaq Rusiya tərəfindən. Tam fərqlidir. Bəli, bizim bugünkü gündə inkişafımız gedir o barəsində. Aydındır. Mən istəyirəm. Və millətlər bizi, başqa bir millətlər də bizi normal qəbul edirlər və tanıyırlar. Yəni ki, Rusiyada çox millətdir, yəni ki, çox... Xüsusilə siz qaldığınız bölgə... Xüsusilə biz qaldığımız bölgədən mən danışıram, əsasən. Aydındır. Mən istəyirəm elə, Mehdi Xəlilova burada söz verək, öz fikirlərini bildirsin. Düzdür, orada təmsil edirik, işləyirik, çalışırıq vətən üçün, dövlətimizi qaldırmaq üçün, yüksək, yaxşı səsləndirmək üçün. Əsas bir şeylər var, çətinliklərlə üzləşirik. Bir Aqsaqqalı Şurasının sədr mavi ki, mən deyə bilərəm. Çalışırıq onları nəyəsə göstərək, çox çəkək yanımıza, başa düşməyən şeyləri biz onlara başa salaq. Ancaq buradan gedən cavanların əksəriyyəti bu şeylərə bir o qədər biraz aciz yanaşırlar. Uzaq qaçırlar. Niyə, nədəndir bu uzaq qaçmağına səbəb nə daxil? Yəqin ki, bizim orta məktəblərimizdə, gənclərdən. Bəli, bəli. Yəni, buradan təbliğat düzgət. Əsasən, gənclər buradan gedəndə ora, əsasən, gənclər buradan kənara çıxanda özlərini çox sərbəst istəyirlər. Odur ki, belə şeylərə birə diqqətsəsiz yanaşırlar onlar. Aydındır. Aydın, davam eləyəcəyik. Telefon bağlantımız var. Diasporla İş Üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil Şöbəsinin müdürü Elşad Miraləm. Telefon bağlantısı yaratmışıq Elşad müəllimlə. Elşad müəllim, hər vaxtınız xeyir olsun. Salam. Necəsiz? Sağ olun, siz necəsiz? Təşəkkür edirəm, hər zaman yaxşı olasınız. Mövzumuz məlumdur, biz Azərbaycan diasporlarının fəaliyyətindən danışırıq. Sizin fikirlərinizi öyrənmək də çox vacib idi bizim üçün. Buyurun, nə deyə bilərsiniz bu fəaliyyət haqqında diasporlarımızın? Ümumiyyətlə, bilirsiniz ki, bugün dünyanın müxtəlif ölkələrində 460-dan çox Azərbaycan diaspor təşkilatı fəaliyyət göstərir. Azərbaycanların dünyada sayı 50 milyon nəfərdir və bunun təxminən 8-10 milyonu diaspor kimi, yəni xarici ölkələrdə doğma vətəndən kənarda yaşayırlar. Azərbaycanlılar son illər ərzində Azərbaycan dövlətinin və Azərbaycan Respublikası Prezidentinin göstərdiyi diqqət nəticəsində, qayğı nəticəsində verdiyi, Azərbaycan dövlətinin verdiyi dəstək nəticəsində Azərbaycanlılar yaşadıqları ölkələrdə çox fəal Azərbaycan həqiqətlərinin təbliği ilə
məşğuldurlar. Bilirsiniz ki, bu prosesin, bu belə deyək, hərəkatın başlanması 90-cı illərin əvvəllərinə əsasən təsadüf edir. Ümumi liderin hakimiyyətə gəlişindən sonra Qarşıda yaşanan Azərbaycanın təşkilatlanması işinə xüsusi diqqət göstərildi və bu istiqamətdə konkret addımlar atıldı, qanunvericilik bazası formalaşdırıldı, bu sahə ilə məşğul olan xüsusi dövlət qurumu yaradıldı və bütün bunlar Dünya Azərbaycanlarının bugünə kimi üç qurultayı keçirilibdir Bakıda. Bütün bunlar təbii ki, Azərbaycan dövlətinin davamlı dəstəyini və diqqətini nümayiş etdirir, bu diqqətin, bu dəstəyin təzahürüdür. Və bu günlərin Azərbaycan diaspor təşkilatları fəaliyyət göstərdiyi ölkələrdə Azərbaycanla bağlı həqiqətləri yerli ictimaiyyətin diqqətinə çatdırmağa çalışırlar öz imkanları, potensialları çərçivəsində təbii ki. Yetər qədər bacarırlarmı diasporlar? Yetər qədər bütün məlumatları, yetər qədər vətənimizi təbliğ eləməyi bacarırlarmı? Sizin fikrinizcə? Biz ümumiyyətlə Azərbaycan diasporunun tarixinə nəzər salsaq görərik ki, bizdə diaspor hərəkatının peşəkar bir səviyyədə fəaliyyət göstərməsi, diaspor təşkilatlarının peşəkar bir səviyyədə fəaliyyət göstərməsi tarix o qədər qədim deyil, yəni o qədər dərin deyil bu tarix. Əsasən, qeyd etdiyim kimi 90-cı illərdən sonra Azərbaycan müstəqillik qazandıqdan sonra bu sahədə inkişaf nəzərdə tutmağa başlayıb. Amma bugün dünyanın elə bir ölkəsi yoxdur ki, orada Azərbaycan diaspor təşkilatlarının fəaliyyət göstərdiyi elə bir ölkə yoxdur ki, orada Azərbaycan həqiqətlərinin çatdırılması ilə bağlı hansısa əvvəl qarşılaşdığımız çətinliklərlə qarşılaşaq. Yəni, indi daha peşəkarlar əvvəlkilərlə müqayisədə daha çox imkanları var, əlaqələri var, daha geniş əhatə dairələri var və daha çox təcrübə toplayıblar. İldən ilə bu proses inkişaf edir və bu tendensiya ildən ilə yüksəlir ki, Azərbaycan diaspor təşkilatlarının fəallıq tendensiyası ildən ilə yüksəlir. Və hesab edirik ki, qazanılmış uğurlar kifayət qədərdir, amma təbii ki, hələ həllini gözləyən məsələlər qalır. Yəqin ki, diasporla iş üzrə dövlət komitəsi də yetər qədər köməkliyi eləyir. Edirsinizmi? Təbii ki, diasporla iş üzrə dövlət komitəsi Azərbaycan Respublikasının qanunvericiliyinin verdiyi səlahiyyətlər çərçivəsində diaspor təşkilatlarına kömək eləyir. Amma eyni zamanda biz bu prosesdə təkcə Azərbaycan Respublikasının qanunvericiliyi yox, eyni zamanda xarici ölkələrdə fəaliyyət göstərə bilirsiniz ki, bizim diaspor təşkilatları o ölkələrində yerli qanunvericiliyini, ictimai siyasi reallıqları nəzərə almaq cəhətləri hər zaman meydana çıxır. Bu, belə deyək ki, bu iki və hər bir ölkənin öz qanunvericiliyinə, öz ictimai siyasi reallıqlarına uyğun olaraq biz diaspor təşkilatlarına kömək eləməyə, yardım göstərməyə çalışırıq. Aydındır, təşəkkür edirik. Çox sağ olun. Biz təşəkkür edirik, uğurlar arzulayırıq. Çox sağ olun, Eşad müəllim. Eşad müəllim suallara yetər qədər geniş cavab verdi. Nərgiz xanım, sizinlə davam eləyək. Bir sualla müraciət eləmək istəyirəm. Qloballaşan dünyamız var təbii ki. İndi başqa bir dünyada yaşayırıq. Bu reallıqlarla diaspor quruculuğu sahəsində Azərbaycan qarşısında hansı vəzifələr qoyulur? İlk öncə onu söyləyim ki, bəli, indi bu komitənin də nümayəndəsinin söylədi, bunu vurğuladı. Həqiqətən də Azərbaycanda diaspor, belə deyək də, siyasətinin artıq təməli qoyuldu. Yəni, bu ümumilli lider Heydər Əliyev tərəfindən qoyuldu. Əvvəllər, məsələ burasındadır ki, təməli qoyulmuş siyasətin bu sistemləşdirildi, strategiya quruldu, ötürüldü bizə. Biz nə edirik? Əsas sual bundan ibarətdir. Bax, çox gözəl vurğuluyursunuz. Qloballaşan dünya. Və inanın ki, həqiqətən də bəlkə də qloballaşan dünyada yaşamaq, qloballaşma haqqında əvvəllər, belə deyək də, 17-ci, 18-ci əsrin müdrikləri, filosofları fikirlərini bildirəndə bir qədər utopiya kimi görsənsə də, adama belə oxuduqca deyirsən ki, ay necə də gözəl səslənir, amma bugün biz artıq həmin o qloballaşan dünyanın bir hissəsiyik. Amma görürsünüz ki, heç də asan deyil. Əslində, bu asan deyil. Çünki sən özün milli kimliyini qorumaq bu cür qloballaşan bir dünyada asan deyil. Bugün o dünyadır ki, artıq birbaşa ölkələr bir-birinin üzərinə silah qaldırmır. Soğuk müharibələr dünyasıdır. İnformasiya müharibəsi dünyasıdır. Və bu əslində həqiqətən də daha çətin bir dönəmdir. Azərbaycan isə yeni müstəqilliyini qazandıqdan sonra, belə deyək, bizim üzərimizə düşən məsuliyyət daha çox artıbdır. Görəcəyimiz işlər çoxalıbdır. Bizə ötürülən strategiyanın düzgün aparılması üçün işlər daha çox görməliyik.
Xarici ölkələrdə bayaq indi müəllim də söylədi ki, gənclərimiz var ki, biraz ola bilsin xaricdə yəni davranışlarında və s. siz gileyləndiniz bundan. Bilirsiniz necə? Ola bilsin yenə də indi məni qınaya bilərsiniz ki, Nərgiz yenə gəldi, dayandı təhsilin üzərində. Bəli, yenə də dayanıram təhsilin üzərində. Çünki həqiqətən də ən vacib məsələ ondan ibarətdir ki, dünyanın hansı bir nöqtəsində yaşamasından asılı olmayaraq azərbaycanlımız təhsilli olsun. Çünki təhsilli olan insan bir mənalı şəkildə öz milli kimliyini itirməyəcək. Mümkün deyil itirmək. O milli kimliyini itirmədikdə isə artıq bilir ki, kimliyinə hansı davranışlar daxildir, kimliyinə o insan olaraq necə olmalıdır. Haradan gəlib, hara gedir, bəli. Bəli, o artıq onda cəmləşəcək və hansı cəmiyyətə düşürsə düşsün, hansı cəmiyyətdə fəaliyyət göstərsə göstərsin, o kimliyini orada göstərəcək. Bu bir mənalı şəkildə sizin gileyləndiyiniz məsələni artıq həll etmiş olur. Biz özümüz də Avrointeqrasiya Təşkilatı olaraq, bayaq da bunu mən söylədim ki, biz Avropanın bütün demək olar ki, ölkələrində əməkdaşlıq etdiyimiz təşkilatlar var. Bizim həmin ölkələrdə yaşayan üzvlərimiz var. O üzvlər inanın ki, vacib deyil ki, gündə belə yığışsınlar, toplaşsınlar, görüşsünlər. Bizim özümüzün Azərbaycanda yaşaya-yaşaya, Azərbaycan təşkilatı ola-ola, həmin o ölkələrdəki təşkilatlarla əməkdaşlığımız özü hansısa mənada elə belə deyək də təbliğat işidir. Tam razıyam sizdən. Bəli, indi bir qısa fasiləyə ayrılacağıq. Fasilənin ardınca isə Region Line davam edəcək. Fasilə bitdi, Region Line davam edir. Biz bugün bir daha qeyd edeyim ki, Azərbaycanın diasporlarının fəaliyyətindən danışırıq. Bu məqamda gəncliyin deməyə yəqin ki, sözü olacaq. Mən Mehdi müəllim sözləri razılaşmıram. Çünki gənclərimiz yetərincə xaricdə və vətənimizdən kənarda ölkəmizi təmsil edirlər. Mən keçən il dekabr ayında Türkiyənin Ordu şəhərində bir projedə iştirak elədim. Orada 8 ölkənin iştirakı ilə hər ölkədən 6 nəfər olmaqla 48 nəfər iştirak edirdi və burada biz mövzu başqa idi, ancaq orada hətta erməni qrup da iştirak edirdi. Biz onlara tanıttıq ölkəmizi, hətta bayrağımızın rənglərindən belə biz onlara tanıttıq. Və hər gün bizdə mədəniyyət gecələri olurdu və orada biz ölkəmizin... Yeterə qədər ölkəmizi təbrik edirdiniz. Bəli, həm musiqimizdən tutmuş, yeməklərimizə qədər biz onlara tanıttıq və mən öz adımdan Avropa oyunların könüllüsü olaraq mən onlara könüllü forması ilə onlara təqdim elədim, simvollarımızdan tutmuş. Formula 1 oyunlarına qədər onlara çatdırdıq. Hətta ermənilər də belə şokda qaldılar ki, yəni nələr baş verir. Onlar ömrü boyu şokda olacaqlar onsuz. Bəli, bəli. Yəni gənclərimiz yetərincə təmsil edir xaricdə. Bizim hörmətli gəncimiz... Razılaşmadı fikri ilə mətnəmin. Bilirsiniz, niyə razılaşmır? Çünki bu gənc özü təhsilə meyilli gəncdir. Bu qəbul eləyə bilmir gənclik haqqında negativ eşidəndə. Amma Mehdi müəllimin sözündə həqiqət var. Və orta məktəblərdə diaspora fəaliyyəti barədə yetərli informasiyalar verilmir. Və gənc, hər bir gəncin yüksək təhsil almağa imkanı yoxdur bugün. Oxumaq istəyir, inkişaf eləmək istəyir, müəyyən problemlər nəticəsində o bu təhsildən geri düşür. Və Azərbaycandan kənara gedəndə də iş tapmır, müxtəlif problemlər olur. Azərbaycandan kənara gedəndə də onu artıq düşündürmür bu diaspora fəaliyyəti. Aqsaqqallar Şurası ona məsləhət də verəndə bu uşağın beynində bir fikir var ki, mən pul qazanım, öz ailəmə göndərim. Ondan sonra mən gedim diaspora fəaliyyətinin nə olduğunu öyrənim və bunların nə dediyinə mən razılaşım. Bu bir tərəf. İkinci bir tərəfdə isə hər bir gənc bugün Azərbaycanda Azərbaycandan kənara çıxanda yetərincə özünü təqdim eləyə bilmir. Bizim xanımlarımız Avropa təhsillidirlər. Baxırıq, qürur duyuruq. Gənclərimiz, oğlanlarımız, baxırıq, qürur duyuruq. Amma biz buna bütün gənclərimizə şamil eləyə bilmərik axı. Aydındır. Buyurun, Nazir Məhəm, əlavələriniz var deyəsən. Bəli. Bilirsiniz, gənclər həqiqətən də bizim gələcəyimizdir. Bizim gələcəyimiz gənclərdən qurulur. Gələcəkdə sizi kimi, siz dediyiniz kimi bir hərəkətlər, yəni bir işlər görsəniz, hər bir gənc görsə, bizim Azərbaycanımız həqiqətən də nəinki dünyada, kosmosda da tanınır. Ancaq bilirsiniz mi, həqiqətə baxmaq lazımdır.
burada düzgün vurulandı ki, Mehdi müəllim düz deyir o barəsində. Yəni gənclərin hamısı bir deyil və hamısı eyni düşünmür. Və vətən sevgisi bu bizim qəlbimizdən gəlməlidir. Və orada əgər biz görürüksə, başqa qərib ölkədə, xarici dövlətlərdə bütün gənclərə aiddir. Görürüksə, Azərbaycan bayrağını kimsə yüksəldirsə, hansısa bir cəmiyyət yüksəldirsə, hansısa bir diaspora yüksəldirsə, onun yanında olmaq lazımdır. Səmin xanım, sizdən bir məqama toxunaq. Bayaq qeyd elədiniz ki, yadımdan çıxmaz. İtaliyada təhsil almışsınız. Orada olan gəncliyin Azərbaycan gəncliyinə bağlı bunları şamil eləmək olarmı Azərbaycan gəncliyi oraya gedən və yaxud rastlaşdığınız? Belə məqamla rastlaşmışsınızmı orada? Təbii ki, bu istənilən ölkədə var. Məsuliyyətli şəxs də var. Biraz məsuliyyətsiz tələbələr də çoxdur. Bu, hər şəxsin öz insani keyfiyyətlərinə bağlı olan bir şeydir. Amma bir məsələ də fərqlidir ki, Avropaya yönələn tələbələr, xüsusən də onlar dövlət proqramı xətti ilə gedirlər. Halbuki o tələbənin savad təhsil səviyyəsi aşağı olma ehtimalı sıfırdır. Ona görə də orada təmsilçilik baxımından güclü işlər görülür. Çünki ora gedən insanın məqsədi artıq təhsildir, elmdir. Və bu sahədə gedən istənilən tələbə özünü təqdim etməklə yanaşı, orada hər bir şəxs Azərbaycan gecəsi keçirir, bacardığı qədər çalışır ətrafında kimlərsə toplasın. İndi kimdə bu alınır, alınmır, artıq o təşkilatçılıq baxımından görünən işlərdir. Mən digər bir məsələyə toxunmaq istərdim. Siz bayaq qeyd etdiniz ki, qloballaşan dünyada diasporun qabağında duran vəzifələr, işlər. Buyurun. Ki, mən düşünürəm ki, artıq bu bir müddət ki var dönəm Azərbaycanın özünü tanıtmaq. Ki, biz gedirdik öz milli musiqimizlə, mətbəximizlə, konsertlər keçirdirdik, Azərbaycan gecələri keçirdirdik. Keçirdik, tanıda bildik mən məqamlarda? Keçirdik və hal-hazırda bu davam eləyir onsuz da. Biz hər bir Azərbaycanlı gedəndə bunu özündə daşıyır. Amma diaspor təşkilatları buna fokuslanmamalıdır. Tək diaspor təşkilatlarının işi Azərbaycan mətbəxini, mədəniyyətini tanıtmaqdan ibarət olmalı deyil. Çünki bugün dünyanın marağı elm, texnika, innovasiya, ixtiraçılıq məsələləridir ki, bu sahədə Azərbaycan çox da öndə getmir deyə bilərik. Azərbaycanda təbii ki, mən əminəm, çox savadlı ixtiraçılarımız var, gənclərimiz var. Lakin onları xarici arenaya çıxartmaq, onları təbliğ eləmək və dünyanı onlarda maraqlandırmaq lazımdır. Ki, yeni, bu lap Avropa olmasın, yeni sənayeləşmiş ölkələr olsun. Bu dəqiqə innovasiya sahələrində də elə özündə Yaponiyada, Çində, Tayvanın özündə çox güclü layihələr olur və dünyanın marağı, diqqəti orada olur. Orada baş verən hər hansı bir yarışmanın birində bir nəfər iştirak eləyir və ad qazanırsa, o artıq həmin ölkənin adıdır. Həmin ölkənin artıq öndə görsənməyidir. Və diaspor təşkilatları mən demirəm ki, deyə bilərsiniz təbii ki, diaspor təşkilatları bu fəaliyyətlə məşğul olmur. Onlar sadəcə araşdırmaçılıq missiyasını özlərinə götürə bilərlər. Harda nə var bilmək, maraq və ora Azərbaycanın insanlar yönləndirmək olar. Bu sahədə yəni, təkcə tədbirlər keçirmək deyil, təkcə amma... tədbirlər yadda qalmır. Açıq sizə deyim, tədbirlərə kimisə çağırdıq, gəldi, baxdı, Azərbaycan adını tanıdı, amma tədbirdən çıxandan sonra siz ona sual verin, informasiyanın 90% onun yadında deyil. Orada nə informasiya aldı? Mən demirəm, çox güclü bizdə informativ olan tədbirlərimiz var, xüsusən Azərbaycan həqiqətləri ilə bağlı. Xeyr, mən bunları qətiyyən danmıram. Lakin bu sahədə digər sahələrə önəm versək, biz Azərbaycanı daha güclü tanıda bilərik. Öz sözümüzü dünyaya daha uca səslə deyə bilərik. Yəni, hansı bir istedadlı fərdimiz varsa, məhz bunu da, niyə də bunu tanıtmayaq? Niyə də tanıtmayaq? Yəni, diaspora deyirsiniz, bu işdən, bu işi də görməlidir. Bu işlər də mənim. Buyurun, buyurun. Nazir müəllim, Səbinə xanım çox gözəl vurğuladı. Mən sizdən 1000000% razıyam. Nəyə görə? Bugün Azərbaycanı dünya miqyasında təbliğ eləyən diaspora təşkilatlarımız çoxdur. Və o təşkilatların içində həddindən artıq yüksək maddi imkanlara sahib olan soydaşlarımız var. Və mən də diaspora ilə bağlı apardığım araşdırmalar nəticəsində belə qənaətə gəlmişəm ki, məndən kimsə həmin yoldaşlardan, həmin soydaşlarımdan inciməsinlər. Yeganə millətik ki, beyinə sərmayə qoymağa xəsislik eləyirik. Şov biznesə sərmayə qoyuruq, restoranlara sərmayə qoyuruq, amma beyinə sizin dediyiniz o fikri həyata keçirib Azərbaycanı dünya miqyasında qüdrətli dövlət olaraq tanıdırıq. Amma elm təhsil sahəsində o qüdrətimizi önə vermək üçün maliyyə vəsaiti lazımdır. Elə də elə deyil. Və o maliyyə vəsaiti də bizim o imkanlı milyonçularımızda, Azərbaycan kənarda yaşayanlarda var və onlar bu işə diqqət ayırmalıdırlar. Mən əvvəldən də söylədim ki,
hər bir məsələdə doğrudan da təhsilə zəkə verilən qiymət sonra öz bəhrəsini göstərəcək. Bir misalı göstərəcəm. Hansı millət olduğunu istəmirəm, adını çəkim. Bir milləti digər millətdən üstün tutmaq biraz buna düzgün baxmıram. Amma yəni onların inkişafı haqqında mən soruşanda ki, necə olur ki, axı dünyanın ən çox belə deyək də, fizikləri, kimyaçıları, riyaziyyatçıları və s. Niyə axı sizdən daha çox çıxır? Nəysə, yəni mən bu sualı doğrudan da təəccüblə verirəm ki, niyə? Bunun səbəbi nədən ibarətdir? Mən iki cavab aldım. Yəni, bu elə bir cavab idi ki, həqiqətən də həmin gün biraz məni çox sirkələdi mənəvi cəhətdən. Bir oydu ki, deyir, bizim analarımız, atalarımız, biz ağlımız kəsməyə başlayan gündən bizə bir sözü söylüyor ki, siz harada yaşamağınızdan, öz vətənivizdə, başqa ölkədə harada olmağınızdan asılı olmayaraq, istənilən bir yerdən qovulma ehtimalınız var və bu yüksəkdir. Sənin evi əlindən ala bilərlər, sənin torpağı da hətta əlindən ala bilərlər. Amma sənin beynivi sənin heç kəs əlindən ala bilməz. Həmişə çalış özündən, özünün zəkavı gücləndir. İkinci məqam. Sən dünyaya gələndə bir işıq kimi gəlirsən. Sənin Allah qarşısında, indi mən bura bölmək istəmirəm, ateistlər, dindarar və s. bunu bölmək istəmirəm. Yəni, belə deyilir ki, Allah qarşısında bir öhdəliyim var. Sən dünyaya müəyyən bir funksiyanı həyata keçirtmək üçün gəlirsən. Və bir düşünək görək, uşaq doğulduqda, ağlı kəsməyə başlayanda, bu fikirlərlə artıq formalaşsa, görün onda necə böyük dəyişikliklər yarana bilər. Və mən təklif eləyərdim ki, çox istəyərdim ki, biz də öz gənclərimizi tam o cürdə olmasa, amma bu yönümdə böyüdək. Azərbaycanda əksər insanlarımız söylür ki, bir funksiya üçün dünyaya gəlir. Qoy elə bu funksiya müəyyən bəşəriyyətə bir tövbə olsun ki, o tövbəni verdikdə dünyaya mütləq soruşacaqlar. Bu insan hansı ölkənin vətəndaşıdır və sən söyləyəndə Azərbaycan valla hər şeyin üzərindən, diasporaların bütün işini görmüş kimi olurdu o insan. Telefon bağlantımız var, çox üzr istəyirəm. Ana Vətən Niderland Azərbaycanlı Qadınlar Birliyinin sədri Maysa Xəmirzəyeva bizimə telefon xəttində, telefon bağlantısındadır. Maysa xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiz? Təşəkkür edirəm, çox sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm, hər zaman yaxşı olasınız. Vətəndən sizə salamlar var, çoxlu-çoxlu. Təşəkkür edirəm. Niderlandda yaşayan bütün Azərbaycanlılar adına mən bu salamı böyük məmnuniyyətlə qəbul edirəm. Təşəkkür edirəm. Bugünkü mövzumuz diaspor fəaliyyətidir, Azərbaycan diasporlarının fəaliyyətindəndir. Söhbət edir ekspertlərimiz var. Sizin fikirlərinizi öyrənmək istəyərdik. Orada hansı işləri görürsünüz? Vəziyyət necədir? Buyurun. Valla biz burada desəm ki, böyük işlər görürük, biraz təvazökarlıqdan uzaq olar. Ancaq biz də Niderland Azərbaycanlı Qadınlar Birliyi artıq 10 ildən artıqdır ki, fəaliyyət göstərir Hollandiyada. Və bizim məqsədimiz Azərbaycanın həqiqətlərini bu yerli cəmaata, Avropa əhalisinə çatdırmaqdır. Mədəniyyətimizi, kimliyimizi bildirməkdir. Çünki inanın ki, bu bir 20 il bundan öncə, hələ diasporamız formalaşmamışdan öncə Azərbaycan bir ölkə kimi burada təəssüf ki, çox az tanınırdı. Amma son illərdə bu artıq Azərbaycan səfirliyinin burada açılmasının da böyük rolu var və diaspora komitəsinin də apardığı işlərin böyük rolu var. O illərdə, artıq son illərdə Azərbaycan tanınır. Burada işlərimiz bizim, məsələn, cəmiyyətin tərkibində Nizami Gəncəvi adına həftə sonu Azərbaycan məktəbi fəaliyyət göstərir. Artıq 2 ildən artıqdır. Və burada yaşayan azərbaycanlılar, azərbaycanlı uşaqlar həftədə bir dəfə bizim məktəbimizə gəlirlər. Məktəbimizdə könüllü olaraq müəllimələrimiz fəaliyyət göstərir. Almaz xanım var bizim, Raya xanım, Fidan xanımımız var ki, çox belə ürəyini qoyublar bu işə. Uşaqlara böyük həvəslə kimliyimizi öyrədirlər. İnanın ki, bu uşaqlar burada yaşamağına baxmayaraq, Azərbaycanın himnini, Səməd Vurğunun Azərbaycan şeirini, yəni gözü yumlu, nə bilim, laylay Xocalım laylay şeirini əzbərə deyirlər bu uşaqlar burada. Bayrağımızın mərasını bilirlər, kimliyimizi bilirlər, Azərbaycanı tanıyırlar. Ondan əlavə biz burada müxtəlif beynəlxalq festivallarda iştirak edirik. Və bu festivallarda Azərbaycan adına stand qururuq və bu standda müəyyən məlumat xarakteri daşıyan yəni vəsaitlərdən istifadə edirik.
Ondan əlavə, məsələn, Novruz bayramı olanda bunu tanıdırıq Hollandlılara. 20 yanvar tədbirimiz, məsələn, oldu bizim bu yaxınlarda və biz bunu disput xarakterli həyata keçirdik. Yəni, Hollandlıların da artıq haradasa biz inandırmışıq, yəni ki, həqiqətən də biz vaxtı ilə çox, necə deyim, müsibətlər çəkmiş bir xalq olmuşuq. Azərbaycan elə-belə gəlib çıxmayıbdır bu günlərə. Bunlar artıq Xocalı soyqırımı da artıq qəbul etməyə başlayıblar. Çünki artıq erməni yalanları burada keçmir. Aydındır. Aydındır, təşəkkür edirik. Çox sağ olun, Aysa xanım. Uğurlar sizə işlərinizdə. Biz təşəkkür edirik. Çox sağ olun. Biz də sizə bizə bu şərait yaratdığınız üçün, bu haqda informasiya qısa da olsa verə bildiyimiz üçün təşəkkür edirik. Bütün Azərbaycan xalqına dərin hörmətlərimizi göndəririk. Çox sağ olun. Çox sağ olun. Biz də bütün soydaşlarımıza salamlar söyləyirik və hər zaman biz birik, bir də olacağıq. Bu belə də olmalıdır. Digər hansı işlər görəcək, bayaq Səbir xanım deyəndə bir qədər bir mənalı qarşılamadı Nazirin əmdə, amma bunlar var, bunları eləyirik. Digər nələr eləməli, söhbət bundan gedir. Biz necə, çox biganə bir dünyadır bugün dünya. Xüsusən də biz Avro İnteqrasiya Təşkilatı olaraq, mən Avropanın üzərində daha çox dayanıram. Bu reallıqdır ki, həqiqətən də Avropada da çox güclü bir biganəlik var. Yəni, Avropa elə də maraqlı deyil, baxım görüm. Ədalət dalıcan qaçmır. Yəni, biz bunu həqiqəti gərək söyləyək ki, həqiqətən də nə bilim, Azərbaycan mı haqlıdır, yoxsa həqiqətən mi başqa bir ölkə haqlıdır? Bu məsələnin, bilirsiniz, çox arxada qalan bir hissəsidir. Ədalət axtarmalı deyilik biz. Biz onu tapmayacaq, ədaləti, xüsusən də, məsəl üçün, Avropadan. Ədalətdən danışmışkən, artıq neçə ildir bu problem, neçə ildir, bundan da belə gedə bilərik biz. Hətta 1800, yəni həmin 13-dən, 28-dən bu yana, biraz da o yana gedə bilərikən, o müqavirlər ki, bağlandı. Avropa əgər ədaləti bərqərar edən olsaydı, bu neçə ildə artıq BMT-nin qətnamələri var idi. Bərqərar eləyərdi, deməli. Tam doğrudur. Tam razıyam istəyək, deməli, bunlara maraqlıdır. Bunlara nə maraqlıdır əslində? Bunu da eşidək, bunu da eşidək və özümüzə nə sərf eləyir, öz işimizi görək. Bu belədir. Biz də tamamilə doğru deyirsiniz. Bütün bu deməklə bərabər iş də görməliyik, işimizi görməliyik. Bilirsiniz, Məhmum əmin, bayaq da vurguladım, bizdə biraz bir gənəri olmasa, biz bir-birimizin, necə deyərlər, işimizə məhəbbətlə, sevgi ilə, ürəklə yanaşsaq. Misal üçün, mən informat saytın rəhbəriyəm. Səbinə xanım tutaq ki, başqa bir saytın rəhbəridir. Mənim ideyam və Səbinə xanımın da mənim ideyama uyğun ideyası ola bilər. Niyə biz onu parçalanmış halda həyata keçirək? Olmazmı biz ikimiz birlikdə bu layihəni ortaq olaraq həyata keçirək? Misal üçün, mənim bu qəriblikdə kimimiz var layihəsində? Əsas məqsəd nədir? Bayaq ilk danışdığımda vurguladığım məsələ, Azərbaycandan kənarda yaşayan intellektual səviyyəli, özünə, millətinə, dövlətinə dəyər verən insanlarımızı arenaya çıxartmaq. Onları təqdim eləmək ki, Azərbaycan budur. İstər dövlətin içində, istər dövlətdən kənarda. Bir ola bilməsə, biz heç nəyə layiq ola bilmərik. Diasporlarımızı götürək, Nazir müəllim. Birlik varmı, əlaqələr varmı, məsəl üçün, Rusiyadadır, Niderlanddadır, digər başqa bir ölkədədir? Yəni ki, onu ancaq təşkilata edə bilərsiniz, diaspor komitetinə. Təşkilatla. Ancaq bizdə olan Rusiyada olan birlik, yəni ki, Ümumrusiya-Azərbaycan Kongresi Birliyi, yəni o var, o da mərkəzi ofis Moskvada yerləşir. Bizim əsas da Dalnivostok olaraq Amurskovlast, yəni ki, vilayət, Amur vilayəti, Xabarovsk vilayəti, Vladivostok vilayəti, Saxalin vilayəti. Biz kim olaraq bir-birimizlə əlaqəmiz güclüdür və bayramlarımızda və hansısa bir tədbirlərimizdə bir-birimizi təbrik eləyə bilirik. Bəli, indi bir qısa fasiləyə ayrılacağıq. Fasilənin ardınca isə RegionLine davam edəcək. Fasilə bitdi, RegionLine davam edir. Biz bugün bir daha qeyd edeyim ki, Azərbaycanın diasporlarının fəaliyyətindən danışırıq. Regionlarla bağlı hansı işlər görülür? Yəni, tanım gəlməsi, Azərbaycana tanımsa göndərilməsi ki, burayla tanış olsun və yaxud da ki, buradan tutalım, biz bir yerdəyik diaspor olaraq, 15-20 Azərbaycanlı bir yerdəyik, hansı bir rusu tutalım, oradan göndəririk ki, burada, buranın yaxından əyani sürətdə görsün, tanısın, bax, Qarabağ budur, tutalım, bax, bu bizim, bunlar bizim qızqalamızdır, bu bizim
Bəli, bunlar olunur mu? Həqiqətən də hər bir müzakirəmizdə bir həqiqət çıxır ortaya. Yəni biz mən xanımların da sözündən həqiqətən bugünkü ində yəni razılaşıram o barəsində ki, hər barədə bir-birimizdən razılaşmaq olar ki, bizdə ortaq bir mərkəz biz sözümüzə gələk də, yəni ki, nə demək istəyirdim? Qıraqdan baxanda xarici dövlətlərdə həqiqətən də Bakı çox gözəldir, indi də gözəldir. Yəni gördüyümüz kimi gözəldir. Azərbaycan gözəldir. İnkişaf gedir. Ancaq biz turizm layihəsində desək, qiymətlərə baxırıq, hansı ki otel qiymətləridir, cürbəcür turizm qiymətləridir. Məsəl üçün Qəbələdir, Qusardır. Elə bir qiymətlərdir ki, oradan yəni ki, təklif eləsən bura qonağı, gələk ikinci səfər yəqin ki, təhlil eləyə bilməyəcəksən. Deməli, o məqamda var ki, burada artıq maddiyyata gəlib çıxır məqamda. Əlbət ki, əlbət ki. Tutalım, bir qrup, üzr istəyirəm, Rusiya vətəndaşını göndərəcək olsaz ki, qeyri millət, tanış olun, burada qarşılama problem olur. Problemdir, bəli. Bizim otellərlə, yəni otellərimizin qiymətlərini bilirsiniz, turizm qiymətlərini, yükün də qusarda olan qiyməti bilirsiniz. Yəni, elə bir qiymətlərdir ki, heç bir qonağı, yəni ki, bir qonaq gətirə bilərsən, 10 qonaq gətirə bilməzsən. Ancaq həqiqətən də Saxalin vilayətində elə nümayəndələr var ki, elə rəhbərlər var ki, istəyir ki, gəlsin Azərbaycanı görsün. Ancaq onu kim qarşılayacaq və onu necə biz yola salacaq? Biz, kənəşə, vətənpərvərik, biz qonaqpərvərik, yola salacaq. Ancaq bu olacaq bir dəfə. İkinci səfər bizim... Yüzümü çatacaqmı? Mən bir məsələyə toxunum. Əslində, çox maraqlı və vacib bir məqamdır bu. İndi belə deyək də, turizm şirkətlərinin, daha sonra bu otel biznesinin də bəlkə özünün bir bildikləri var. Bu məsələyə qarışmış kimi olmayaq. Amma bilirsiniz necə, məsəl üçün, yüksək ulduzlu otellər var ki, bunların qiymətlərinin yüksək olmasını normal qarşılayırıq. Amma istənilən təbəqəni nəzərə alaraq, dünya təcrübəsində hostel deməli ki, hostellar olur ki, onlar çox aşağı qiymətlərlə olur. Yəni, oteldə olan çox belə lüks rahatçılığı olmasa da, amma söylədiyiniz kimi, sizin kimi, bizim kimi təşkilatların xaricdən bura qonaqları gəlib və yaxud da onların öz istəkləri, mən sizlə tamamilə razıyam, bizim də dostlarımız var ki, Avropalı dostlar, onlar təşkilat vasitəsilə bizim ölkəni tanıyırlar virtual olaraq, amma deyir ki, mən gəlib görmək istəyərdim sənin ölkəvi. Bəli, biz beynəlxalq layihələr eləyirik, həmin gəncləri Azərbaycana gətiririk, amma o qədər maşallah dostlar çoxdur ki, onların hamısını gətirmək olmur. Bir layihədə olur 20-30 nümayəndə. Ona görə hamısını olur və o da səndən soruşanda ki, mənim gəlməyim üçün, məsəl üçün, bir həftə istəyərdim, gəlim Bakını gəzim, görüm. Bu məsələlərdə biz tərəfdən də problem yaranır. Ona görə çox gözəl olardı ki, məsəl üçün, bu hostel deməli ki, sistemini də özümüzdə tətbiq eləyə bilsək, çox gözəl olardı. Gələcəyinə bu məsələnin aradan qalxması üçün böyük işlər görə bilərdik biz. Mən əvvəldə də qeyd elədim ki, hansı işlər görülə bilər, görülməlidir. Onlardan biri də budur. Bəlkə də ümdəsi budur. Bəlkə də ümdəsi budur ki, çünki gəlib getməlidir. Mən orada deyə bilərəm ki, bax, bu yenə də bu mənim musiqimdir, bu mənim xalçamdır və o gəlib deyir ki, mən onu görmək istəyirəm. Əlbət ki, canlı görmək istəyirəm. Azərbaycandan danışırsa, mən ora gəlmək istəyirəm. Belə olan məqamda biz vətənpərvər bir milləti, hər zaman bunu vurğuluyuruq, deyirik. Xaricdə yaşayan kifayət qədər imkanlı azərbaycanlılar var. Onlar bəlkə cəlb olunsunlar bura. Bax, diaspora deyir isə, kifayət qədər, elə tutalım, Rusiyada olsun, var, gəlin etiraf edin. Biz yüngül həllini tapmışıq təşkilat olaraq. Yox, söhbət bundan gedir. Siz tapdınız. Axı, biz birlikdən danışırıqsa, bir olmaqdan, iş görməkdən, həmrəlikdən danışırıqsa, onda diaspora, yəqin ki, bəlkə onlar bir az cəlb olunsunlar bu işlə görsün. Buyurun. Bilirsiniz, Mehman mənim, çox gözəl vurğuladınız bunu. Mən bayaqdan siz danışdıqca, Nərgiz xanım danışdıqca, mən bunları təhlil eləyirəm. Və bizim qəribə xasiyyətimizdə bir özəlliyimiz var. Özümüz nəyisə gerçəkləşdirməkdə təmbəllik eləyəndə mütləq onu hansısa bir dövlət qurumunun üzərinə atırıq. Bəli, söhbət bundan gedir. Və deyirik, Dövlət Diaspora Komitəsi 50 milyondan artıq demək olar ki, yuxarı olan bir dünyada fəaliyyət göstərən yaşayan azərbaycanlılar və bir tək Dövlət Diaspora Komitəsi. O da eləməlidir öz işini. O eləməlidir öz yerində. Amma biz nəyə görə onlara bu ideyaları, bu təklifləri onların qarşısına çıxarmayaq, tələb eləməyək ki, Diaspora Komitəsinin sədri, hörmətli Nazim müəllim, baxın, bu ölkə
ölkənin, bu diaspora təşkilatının belə bir ideyası var. Və yaxud Nərgiz xanımın təşkilatının belə bir ideyası var. Qoy o həmin iş adamı, o imkanlı şəxs ona da müraciət olunan da o hiss eləsin ki, mənim soydaşım mənə müraciət eləyir və mənim dövlətimə dəstək olmaq üçün bu layihədə mən də olmalıyam. Bir məqama da vurğulayım ki, yəni kifayət qədər dünyada artıq layihələrə baxırıq. Tam Azərbaycanın tanınması ilə bağlı. Keçirilən tədbirlərə baxırıq. Sayısız hesabsız layihələr həyata keçirilib Heydərli fondu. Bəli, bəli. Baxırıq Heydərli fondu tədbiri elədi, Heydərli fondu Hollandiyada falan tədbir elədi, Fransada falan tədbir, Rusiyada. Yaxı, həmin söhbətdir biz. Bunu fond eləyir gözəl. Yaxı, mənim imkanım varsa bir Azərbaycanlı olaraq milyonlarım varsa ki, belə danışa. Demirəm bu söhbət, mən konkret olaraq demirəm belə olsun. Bəli, biz özümüz də bəlkə, tanım, əgər Nərgiz xanım bu imkanı varsa, mehman Avropaya getsin, niyə də olmasa? Mənim bir sualım var idi. Buyurun. Deməli, Rusiya, yəni Azərbaycana, belə deyim, qonşu ölkələr və həmsəndə Azərbaycanla qardaş ölkələr, Türkiyə və digər Türk dövlətlərində Azərbaycan diaspora təşkilatları fəaliyyəti gözə çarpır. Niyə məhz Avropada və yaxud Amerika digər qitələrdə Azərbaycan diaspora təşkilatlarının fəaliyyəti heç nəzərə çatmır? Demək olar, yox dərəcəsindədir. Axtaran, belə deyim, internetdə, sosial şəbəkələrdə axtarışa verirsən, onların fəaliyyəti ilə bağlı müəyyən alqışa layiq şeylər tapmaq çox azdır. Aydındır, aydındır. Kim cavablandıracaq bu sualı? Bilirsiniz, olarmı mən cavablandırım? Bilirsiniz necədir? Bizim xarici ölkələrdə, Avropa, Amerikada yaşayan diaspora təşkilatlarımız fəaliyyət göstərirlər. Sadəcə bizim, yenə də vurğuluyuram, bizim təqdim etmə maşınımız düzgün işləmir, zəifdir. Və ona görə də biz onları təqdim eləyə bilmirik. Baxın, müraciət eləyin Dövlət Diaspora Komitəsinə və onlar sizə hesabatı göstərsinlər. Kağız üzərində hesabat deyil onlar. Onlar həmin təşkilatların göstərdiyi fəaliyyətdir. Burada işıqlandırma zəifdir. Bəli, işıqlandırma zəifdir. Çox zəifdir. Siz indi işıqlandırmaya deyirsiniz, amma bir məsələ də var. Bəlkə biz bilirik ki, məsəl üçün, Rusiyada həqiqətən də diaspora fəaliyyəti gözə çarpandır, bununla razıyam. Orada Heydər Əliyev fondunun da gördüyü işlər çoxdur. Sonra orada Amur təşkilatı var ki, sırf bu məsələlərə söykənir. Biz yenə də dövlətin əhvalı da belə deyək, işləri çox orada duyulur. Və biz hər bir ölkəyə fərqli yanaşmaq lazımdır. Rusiyaya yanaşdığımız kimi və yaxud da Mərkəzi Asiya ölkəyə, Avropaya yanaşmaq düzgün deyil. O cümlədən Amerikaya. Biz burada artıq mentalitet fərqliliyi də var. O mövzu ki, Rusiyada keçərlidir, o mövzu Avropada keçərli olmaya bilər. Və yaxud da o yanaşma tərzi ki, o tədbir ki, Rusiyada keçərlidir, Avropada ümumiyyətlə keçərli olmaya bilər. Və Amerikada, Avropada görüləcək işlə, əslində bu sual birbaşa belə deyilir, diaspora komitəsinə ünvanlanacaq bir sualdır. Onlar bunu daha yaxşı bilərlər. Amma biz öz tərəfimizdən onu söyləyə bilərik ki, yenə də söyləyirəm, diaspora komitələrinin, daha doğrusu diaspora təşkilatlarından üzr istəyirəm, daha yaxşı olardı ki, Avropaya yanaşma tərzini biraz dəyişsinlər. Çünki bəlkə də Rusiya bizim Rusiyada olan diaspora təşkilatlarının işi bir qədər asandı ona görə ki, hal-hazırda Amur kimi bir təşkilat var orada. Yox, asad deyil. Siz sizlə razı deyiləm. Ona görə ki, Amur təşkilatı həqiqətən də böyük bir təşkilatdır. Həqiqətən Leyla xanım rəhbərdir. Yəni, orada bilirsinizmi, ancaq var başqa bir regionlar, başqa bir vilayətlər. Bilirsinizmi? Əgər siz və yaxud biz, hamımız, bir diaspora olaraq Rusiyada siz 20 yanvarı demək istəyirsiniz qeyd eləmək və hamıya tanıtmaq. Bilirsiniz nə qədər çətindir Rusiyada onu göstərmək? Və biz orada deməliyik ki, Sovet ordusu gəlib 90-cı ildə, saat neçədə və bizim nə qədər şəhidlərimizi, nə qədər... Amma bu Avropada çox keçərlidir. Avropada keçərlidir. Türkiyədə oğlan... Çox keçərlidir. Həmin söhbətdə, Avropada çox fərdir. Türkiyədə keçərlidir. Ancaq Rusiyada bunu keçirmək çox çətindir. Mənim fikrimcə bu məsələrdə ilk öncə vətənpərvərlik ruhu daha öndə durur. Və bu məsələnin doğuran da ailə və təhsildir. Yəni, ilk öncə uşaq anadan olur, ailədə görür, mühiti görür, ailədən götürür və məktəbdə. Və məktəbdə bu sahələrdə tədris olunması, vətənpərvərlik ruhunda dərslərin keçirilməsi
daha önəmlidir. Məsələn, üçün hərbi dərsdə, vətənpərvərlik hərbi dərsdə və rayon yerində bunun keçirilməsi zəif keçirilir. Yəni gözün şahid olmuşam. Amma belə bir xaric deyilən bir yerdə, yəni anlayışda bərabərlik anlayışı bərabərlik anlayışı ora gedən Azərbaycanlının necə deyək, biraz laqeyd yanaşmasına yerə gəlir. Çünki bərabərdir deyib özünü tanıtmır. Yəni orada hər kəs bərabərdir, eyni hüquqlu deyirik, amma özümüzü tanımağa çalışmırıq. Bu laqeydlikdən irəli gəlir. Amma ilk öncə vətənpərvərlik. Və bu işlərin öhdəliklərini yenə dediyim kimi vətənpərvərlik, ailə təhsil və siz telekanalların üzərinə düşür. Gözəl. Sonunda yenə gəlib bizim üzərinə dayanacaqsınız. biz telekanal mən razıyam. Telekanalların üzərinə çox böyük məsuliyyət düşür. Amma bayaq qeyd etdiyiniz kimi ailədən vətənpərvərlik hissi aşılanmalıdır ki, məktəbdə təhsil düzgün formada vətənpərvərlik təbliğ olunmalıdır və sonra həmin gənclik telekanallarda bu gün nə qədər vətənpərvərlik mövzusunda verilişlər gedir, aydın şəkildə görə bilər. Region TV-də ən azından 6-7 vətənpərvərlik mövzusunu mən veriliş saya bilərəm. Bax bu məqamada toxunaq. Deməli burada yenə də söhbət nədən gedir? Kiminsə üzərinə atmaqdan. Bax bundan çəkinir. Artıq yekunlaşır vaxtımız. Bir saniyəli. Mənim balam bir şey vurğulayım bütün gənclərə. Vətənpərvərlik nə məktəbdən, nə cəmiyyətdən formalanmır. Vətənpərvərlik evin kandarından başlayır, ailədən. Bəli, təşəkkür edirik. Verişimiz yekunlaşır. Çox xahiş edirəm, auditoriyamızda bir tələbəmiz var. Qısa olaraq fikrinizi bildirin. Mən sadəcə demək istərdim ki, məsələn, Avropada, xaricdə yaşayan diasporlarda, yəni yerləşən diasporların əzinində xüsusi gənclər təşkilatı yaradılsın və bu təşkilat Azərbaycan İdman və Gənclər Nazirliyinin özünü nəzarət eləsin. Daha o elə biləm ki, daha çox Azərbaycan mədəniyyətinin, Azərbaycan tarixdən bəri gələn adət-ənənələrin xarici Avropaya, sonra Asiyaya çatdırmaqda daha çox önəmli və faydalı olardı. Aydındır. Elə yekun olaraq fikirlərimizi, bu bir Azərbaycanın gəncinin öz fikri idi. Gözəl təklif. Gözəl fikri idi. Təklifin müzakirə eləmişdi Nazir müəllimlə. Son olaraq fikirlərinizi öyrənək. Səminə xanım, buyurun. Təbii ki, burada səslənən bütün fikirlərin ümumiləşdirsək, əsas ondan nəticəyə gəldik ki, hər kəs özündən başlamalıdır. Ümumi planlı şəkildə, düzgün istiqamətə, hədəfli və müəyyən mexanizmlə, mərkəzləşdirilmiş qaydada bir yerə vursaq, onda bizim səsimiz daha ucadan gələcək və diaspor fəaliyyətimizlə yanaşı bütün istiqamətlərdə Azərbaycan dünyada sözünü deyəcək. Aydındır. Nərgiz xanım, son olaraq bu veriliş üçün fikirlərinizi öyrənək. Ümumiyyətcə, bu nə qənaətə gəlmək olar bugünkü söhbətimizdə? Çox istəyərdim ki, Azərbaycanlı ailələr həqiqətən də öz övladlarını, bax gələcəkdə də biz övladlarımızı yetişdirdikdə mütləq şəkildə, yəni bu sənin ailəndir, atandır, anandır, bununla yekunlaşmayaq. Vətən deyəndə bizdə daha çox biraz lokallıq düşünülür. Ailəm bununla da biz bitiririk. Yəni, ailəmdən kənarda nə baş verirsə, biraz onu yaxına buraxmırıq. Çox vacibdir ki, biz mütləq şəkildə artıq belə deyək də, ailəyə Azərbaycan kimi baxaq. Azərbaycan mənim ailəmdir. Tək mənim atam, anam, bacım, qardaşım və s. yox. İkinci bir məqam, mütləq şəkildə biz gərək təhsilli olaq. Ən vacib məqamlardan biridir. Digər bir məqam ondan ibarətdir ki, bu həmin belə deyək də, milli identifikasiyanı saxlamaqla, anlamaqla, qorumaqla mütləq şəkildə dünyanın əsas bir hissəsinə çevrilmək. Çünki biz xaricə gedəndə inanın ki, həmin o mətbəxtdən çox mən fəxr edirəm deməyə ki, mən müsəlman şərqinin ilk demokratik respublikasıyam. İlk deməli ki, operanı yazan mənim ölkəmin xanımı olubdur. Yəni, bu nüanslarla insan fəxr edə bilir. İstər xanım olsun, istər şərqdə ilk operanı yazan Azərbaycanlı. Bəli, yəni bunlar həqiqətən də insana daha fəxr gətirir. Bundan sonra artıq gedirik digər o belə deyək də adətlər, ənənələr. Çünki hər bir ölkənin öz adət ənənəsi var. Amma bu nüanslar səni həqiqətən də ölkə kimi möhkəmləndirən bir ölkədir. Və gənc olaraq gərək biz də nəyinsə bir töhfə verək ki, sabah gələcək bizim nəsillər də bizim ixtiralarımızı belə deyək də, bizim verdiyimiz töhfənin adını çəkib fəxr eləsinlər. Təşəkkür edirik. Buyurun. Mən təklif eləyərdim, Mehman müəllim. Bu mənim çoxdankı arzumdur. Azərbaycanda Azərbaycan diaspora fəaliyyətinin
diaspora siyaseti ve stratejisini araştıran bir akademi yaradılsın ve ilkin olarak efir variantı ayda bir dəfə həmin akademiyanın efir variantı təqdim olunsun ve orada Azərbaycan diaspora tarixindən tutmuş ta ki bugünkü diaspora təşkilatlarının fəaliyyətinə qədər araşdırılsın. Aydındır, təşəkkür edirik. Buyurun Nazım Hanım, fikrinizi bildirin. Vətənpərvərlik və diaspora bizim uşaqlıqdan, yəni ki öz içimizdə olmalıdır, öz qəlbimizdə olmalıdır. Hər bir işləri diasporun boynuna atmaq lazım deyil. Bunu hər birimiz bir diaspora olmalıyıq. Hər birimiz bir vətəndaş olmalıyıq. Təşəkkür edirik. Çox sağ olun gəldiyiniz üçün. Bu gün də maraqlı bir, aktual bir mövzunu müzakirə edik. Diaspor fəaliyyətindən danışdıq, Azərbaycan diaspor fəaliyyətindən danışdıq. Sonda nə qənaətə gəlmək olar? Ekspertlərin fikrini də bir yerə cəm eləsək, elə mənim fikrimi desək, auditoriya səslənən fikirlər desək. Təbii ki, bugün aidiyyəti orqanlar öz işlərini görürlər. Bugün dövlət öz işini görür. Gəlin görək, bəs biz necə öz işimizi görməyi bacarırıq mı? Birinci buradan başlayaq, birinci özümüzdən başlayaq. Birinci özümüzü dəyişək. Özünü dəyişmiş insan bütün dünyanı dəyişmiş hesab olunur. Görüşənədək, hələlik.